Əzizlərim, dilimizdən iffətsiz kəlmə çıxartmayın. Ayıbdır. Dilimiz Allah'dır. Peyğəmbər adı çəkən dildən nalayiq söz çıxmaz. Zəhran adı deyilən dillə nalayiq söz danışma. Cavan qardaşın kimidirəm. Olmaz. Allah'ın acığı gəlir belə insana. Hədisini yazmışam. İnnəllaha harraməl cənnə. Allah cənnəti haram edib. Əla kulli bizi qalilil aya la yubali ma qal və ma qilə fih. O insana ki həyası azdır, dilinin iffətini itirib, nə gəldi danışır, nə də gəldi ona deyirlər. Ya belə insanları tövbə edəcək. Ya Allahın qədərinə. Nəsə belə var. Xoşu gəldi.